Salam dəyərli izləyicilər, hər birinizin sabahınız xeyir, hər birinizi xoş gördük. Biz bu günləri Bərdə mal bazarından çəkilişimizə başlamışıq. İlk növbədə bu qardaşın heyvanı oldu çəkilişimizə. YouTube kanallarımıza abunə olub, like verməyi unutmayın. Dünəndən Bərdədə sönən işıq gecə. 8-də işləmişdən sönən işıq. Mən gecə saat 3-ə işləmiş, zapravkada gəlib. Telefonu qoymuşam zəliyyətliyə ki, sabah səhər çəkilişdə olacam. Allah bir daha alan Allah, satan Allah xeyir versin. Balası da burada. Bu nəçənci qarındır bu heyvanı? 3. Südü nə qədər? 12. Balası nədir? 2. Qiyməti? 2800. Haram alıdır? 32-dər. Güzel. Allah xeyirli bazar versin. Gördüyünüz kimi. Deməli qardaşım bax belə bir. Nəyi var? Gördüyünüz kimi. Neçənci qarındır bu heyvanın? 5-ci. 5. Balası nədir? Erkək. Südü nə qədər? 7 litr. 7 litr. Qiymət? 1800. Haram alıdır. Burdan Mingəçevirdəki izləyicilərimizə salamlıyıq hər birini. Allah hər birini canlı sağ eləsin. Xeyirli bazar olsun. Ağsaqqalın bax belə bir heyvanı var. Gördüyünüz kimi. Balası erkəkdir ha buna? Erkəkdir. Neçənci qarındır bu? Üçüncü qarın. Nə qədər südü var? 12 litr. Haram alıdır. Bunu satdırdıq kəndir. Bərdərağın şatırırken. Qiyməti nədir? Qiyməti 2700 manat. Allah xeyirli bazar versin. Qardaşım bax belə bir heyvanı var. Gördüyünüz kimi. Bunun balası erkəkdir dişi. Erkək. Südü nə qədərdir bunun? 12 litr. Erkək neçənci qarın? 4. Qiyməti nədir? 23. 2300 manat. Haram alıdır? Beyləqan. Buradan Beyləqanda izləyicilərimizə salamlayıram. Gördüyünüz kimi. 4. 4 dedin ha? Bəli. Allah xeyirli bazar versin. Deməli dəyərli izləyicilərimiz. Qəşək bir 16 baş simental düyələr var. Onu da yerləşdirəcəyik. Videomuzun arxasında baxarsınız. Bazar olsun. Hə, deməli qardaşım bax belə bir dənə qəşək nəyi var? Balası da dişidir deyəsən. Neçənci qarındır bu? 4. Südü nə qədərdir? 10 litr. 10 litr. Qiyməti? 2500. Allah xeyirli bazar versin. Balası nə qədər idi bu? Hörünü alıq yoxsa? Hələ almayıq hörünü. Allah xeyirli versin. Deməli qardaşım bax belə bir var. Balası erkək dişi. Dişi. Neçənci qarındır bu? Neçən? 4. Südü nə qədərdir? 13 litr. Qiyməti nədir? 3000. Haram alıdır. Buradan Ağcabədədəki izləyicilərimizə salam verir. Allah hər birinin canını sağ eləsin. Deyirsən sortdur. Bərəkətli olsun. Bu dənə də belə simental var. Bu neçənci qarındır? 1. Balası nədir? Dişi. Südü nə qədərdir? 10 litr. Qiyməti? 3000. Allah bazar versin. Gördüyünüz kimi bu günləri elə bir yəni Bərdədə yaşayanlar bilir də, yəni dünən gecə necə şürə fan olduğunu. Onun üçün də yəni biz sağ ol qadam, sənə tərsin.
Zilay-zilay üstünde koyduk maraqlı bitiyorsun. Bazen Feməli bizim kardeşim, ah böyle bir simentalı var. Allah fərəkət versin. Gördüyünüz kimi balalı bu. Bunun balası nədir? Dişi. Südü nə qədərdir bunun? 20. Rasyonsuz. Neçəncə qarın? İkinci balası. İkinci. Balası neçə günlükdür? Bir aylıq. Qiyməti nədir? 4200. Endirim nəyi deyərsən? Real alıcı ilə yerində danışmaq. Real alıcı ilə. Haradan gətirsən bunu? Qoranboyda. Qoranboydakı izləyicilərimizə salamlayıram. Allah xeyir. Safqan simental, Avstraliya simental. Südünün yağlılığı necə? 4.2%. Xeyirli olsun, Allah pazar versin. Gördüyünüz kimi heyvan göz qabağındadır. Dəyərli izləyicilər, gün düşür deyin, yaxşı qol bir tərəfdən götürəcəm bunun kadrı. Deməli qardaşım, bax belə bir heyvan var, 22-yə deyirlər, 8 litr südü var, balası da dişidir. Neçəncı qarın? 4-cü balası. 4. Qiyməti nədir? Qiyməti 22. 2200 manat. Xeyirli bazar olsun. Bir tane de böyle. Balası odur. Neçinci qarındır? 4-cü bal. 4-cü. Balası erkək. Südü nə qədərdir? 115. Körpər vaxtı 25. Boğaz döyük yerində. Neçə? 2 ayın adlı. 2 ayın adlı. Qiyməti nədir bə? Qiyməti 35. 3500 manat. Gördüyünüz kimi. Qardaşım, bax belə bir nəyi var. Balası da erkək. Neçənci qarındır, gözəl oğlan? 6-dakı 5-ci balasıdır. 5. Hara malıdır? Tərtər malıdır. Qəhrəman Tərtər, salam olsun. Qiyməti nədir? Südü 9 litrdir, qiyməti 13.5-dir. 1350-yə? Bəli. Yəqin ki, öz qapı malındır. Öz malımdır, həyat malıdır. Allah xeyirli bazar versin. Allah kömək olsun. Deməli, gözəl qardaşım, bax belə bir nəyi var, balası da erkəkdir. Gördüyünüz kimi, elə qoy qaqaşını özündə çəkək. Elə bax, bu qaqaşındır heyvanla. Allah canını sağ edəsin, toyuna gələk inşallah. Allah bütün balaları qorusun. Neçənci qarındır bu? 4-cü qarındır. 4. Südü nə qədərdir bunun? Südü 8 litr. Balası da məndən sonra. 8 litr. 2 məməni balaya versəm, 1 məməni. Onda bunun südü 16 litrdir. 4-dür. Aydındır. Balası nə qədərlikdir onun? Balası 4-cü. Ha? 4-cü. Hörünü alıb. Nə qədər bax? 2-ci ayına keçək. 2-ci ayına. Qiyməti nədir bə? Qiyməti də 3000 deyir, razılaşma var. 3000 deyirsiniz, razılaşma yeri var. Heyvanımız da haradadır? Ağdam qəsəbə 1. Ağdam qəsəbə 1. Təzəkət qəsəbəsi. Aydındır. Yəqin ki, qapıya gələn olsa bir şirinliyə yeyərsiniz də. Allah canınızı sağ eləsin. Balası da 4 aylıqdır. 2 ay daha heyvan yenidən boğazdı. Bazar olsun. Qardaşım, bax belə bir nəyi var. Gördüyünüz kimi. Balası da erkək. Neçənci qarın oldu bu? 1. Südü nə qədər? 7 litr. Çamcayla 7 litr. Qiyməti nədir bu?
22'ye diyelim. 2200 de. Allah hayırlı bazar versin. Gördüğünüz gibi. Aksakalın bak böyle bir neyi var. Gördüğünüz ay maşallah olsun. Balası da ki erkekti. Amma ne sence karındı? 4. Südü ne kadardı? 3 amcayla 18-20 litr. Kıymeti ne? 5200 lir. Bu ne sence karındı? Bu birinci karındı. Birinci karındı ya dişi de balası ha? Bəli, dişi de balası. 12-13 litrde südü var 4 amcayla. Kıymeti? Kıymeti 3200. 3200 lir. Hakikaten güzel hayvanlardı. Buyurup bakabilirsiniz. Hayvan güzel. Heyvan göz kabağında da. Doğrudan da. No 9.41'dir nömrəsi. Axır nömrəsini deyirsiniz. Bu heyvan qolundur. Bax bu heyvan qolundur. Heyvanlar gözəl. Xeyirli bazar olsun. Sağ ol qardaş. Deməli gözəl qardaşım. Bax belə bir heyvan. Gördüyünüz kimi balası da siment aldı. Erkəkdir dişi balası. Neçənci qarındı bu? 3. Südü nə qədər? Baladan başqa, yoxsa balıyla mı? Yox, baladan başqa 9 litr. Baladan başqa, 3 mamadan 9 litr. Qiyməti nədir? 2500. 2500. Balası neçə gündür? Balası 12 gündür. Suda çox. Allah xeyirli bazar versin. Deməli, dəyərli izləyicilərimiz, qardaşım Afiyyələ bir dənə gəmişi var, yəni balalı. Gördüyünüz kimi. Balası da ki, təzə olubdu. Bunun südü nə qədər datam? 3 litr südü var, 2300-ə qiyməti də. Gördüyünüz kimi. Deməli, gözəl, bax, aqsaqqalın, belə kəlsələri var satdı. Neçədən aldı burada? 19 dənə. Qiymətləri neçə ilədir? 700 manat. 700 manatla kom. Ünvandakı yəqin ləmbərən olar. Allah xeyirli bazar versin. Dənə ilə yanıb, eləsi var içində. Yəni qiymətlə fərqli olur, amma belə kom 700 ilə deyil. İçində böyükləri də var. Bax belə saqqalın deyib, balası da qabağında yatıb. Bunun südü nə qədərdir? Gözəl əmə. Südü? Bəli. Bunun südü düzün danışaq da nə? Halbəki düzün danışaq. 8 litr. 8 litr. Bəli. Südü 8 litr. Bəli. Neçənci qarındı bu camışın? Bunun 7-ci. 7-ci? Bəli. Qiyməti nədir? Bunun qiyməti 3500 manat. 3500 manat. Bəli. Südünə şərt verirsən? Bəli, bəli, bəli. Ünvan Ləmbəran? Bəli, Ləmbəran. Bərdaran Ləmbəran kəndi. Həsənov Nizami Səmədov. 64-62. Aqsaqqalın nömrəsi, axırı. Bu neçənci qarındı? Bu 4-cü. 4. Balası nədir? Balası da dişi. Dişi. Südü nə qədərdi bunun? 6 litr. 6 litr. Baladan başqa balayla? Yox, baladan başqa. Qiyməti? 35. 3500 manat.
Səhər axşam 6 litr verir də, hə? Üçün səhər, üçün axşam. Allah xeyirli bazar versin. Kəsələr kimindir? Neçədən adım kəsələrin? Kəsələr 18 baş. 18 baş. Neçə deyirsən? Onları 750 manat. 750 manatdan. Ünvan ləmbərən? Bərdərəli ləmbərən. Gözəl ləmbərən. Salam olsun bütün izləyicilərimizin hər birinə. Allah xeyirli bazar versin. Nol nol 91. Bak bu kəsələrini yersin. Bir de bak bu gəmişin. Sizin nömrəsi. Xeyirli bazar olsun. Deməli dəyərli izləyicilərimiz, Bordağa gedən danalardır qardaşımızın. Gördüyünüz kimi. Seydim mallardır. Salam aleyküm. Nəsərsiniz, bazar olsun. Qiymətlərim demən daha. 14,5 manat. Asiyyətləyə alır o qiymət. 14,5 manat. Nömrəsi 14,5 lan. Aşağı yerlərdə var. 14 ilə verərəm. 14 ilə verərsiniz. Neçə baş heyvandır? 12 dənə. 12 dənə. Bunlar nə qədər, neçə aylıqdır? Yaşları da, yaşı olan da olar. 10 aylıq, 11 aylıq olan da olar. Ümumiyyətlə, bazarda alıcılıq qabiliyyəti nətərdir? Mən zəhərçilikdir. Alıcılıq qabiliyyəti zəhərdir. Mal bahadam alıcılıqdır. Keçən həftə ilə bu həftə də fərq var qiymətdə? Qiymətdə hər fərq var. Bir heyvanda nə qədər? 50 manat qiymət yuxarıdır. 50 manat yuxarıdır? 60 manat yuxarıdır. O nə ilə bağlı heyra? Yəni, heyvanı qıtdığından rəli gəlir, yoxsa... Bu bazar çox azdır. Allah xeyirli bazar versin. Deməli, bax, bu kişi düyələr qardaşındır, gördüyünüz kimi. Bunlar neçədir belə, dənə ilə, ya çoğum? 920 manatla. Hara malıdır, gözəl qəqəm? Ağcabədi Beyləqan. Salam olsun hər ikisinə. Allah xeyirli bazar versin. Gördüyünüz kimi hamısı dişilərdir. Bax. 2, 4, 6, 8 dənə. 920 manatla. Gördüyünüz kimi hamısı dişilərdir. Bax buradakilər. Qardaşın. Hal-hazırda. Hamısı dişilərdir. Bax. Bu günlər sizlər üçün bir maraqlı video çəkəcəm ki. Daha möhtəşəm bir video olsun. O görə fəyin ki, bəyənməmiz nə qədər olacaq? Neçəyədir gözəl oğlan? Üst-üstə neçəyə? 830 manatla. Haram alıdır bunlar. Buradan Ağzəbədədək izləyicilərimizə salamlayırıq. Allah xeyirli bazar versin. 830 manatla. Yəni ki, aşağı yeri var da 830-dan. Canlı da sağ. Yox, çəkilişdə. Xeyirli bazar olsun. Deməli, dəyərli izləyicilərimiz, qardaşım bax belə bir soyları var. Bozaq qulaq. Simenta. Neçə ilə qiymətlədir? Dəqiq qiymətdə? 450-dən neçəyə kimi? 800-də kimi. Bu qarabız oyun neçədir? Erkəkdir, ha? Xeyirli bazar olsun. Qaqa, bunları neçə edirsən? Bunlar 650-dir. 650 ilə. Erkəkdir kişi?
Kırmızıları çekti o tişi karı. Karı tişi. Hayırlı bazar olsun. Sağ ol. Deməli, dəyərli izləyicilərimiz, Fikrət babamız var. Allah canını sağ eləsin. Get ola. Qaqa, qiymətlərin denəm. 550-dən, bax 550-ni göstər görüm. Bəs 800 olanı, 800 dedim, 850 dedim, bilmirəm. Bozaq qulaq. Ünvanımız Ağdarmalarının Qaradağlı kəndi. Allah xeyirli bazar versin. Bunların qiymətini denəm də. Qabaqdakı kişi 500 manat. Bu ortadakı sarı erkək 750-yə buna bilmir. Buna suda ehtiyacdır. Yox, versən ola verir. Allah xeyirli bazar versin. Sənə bunların qiymətini denəm də gözəl qardaş. 500 manatdan başlayır qardaş ağzını. 500-dən neçəyə kimi? 500-dən 7-yə kimi. Bax o əlində tutduğun neçədir? 650 manat. Allah xeyirli bazar versin.